Məryəm müəllimə, biz həmişə rəssamların emalatxanalarına gedirik, muzeylərə gedirik, qalereyə gedirik. Bugün bizi hara aparırsan? Arif müəllim, bugün Rus Dram Teatrının yanından keçirik. Hə, görürəm, gözəl teatr. Elə mənim burada tanışlarım var. Çox yaxşı aktyorlardır, çox yaxşı qrim ustaları var burada. Bəlkə... Teatrda rəssamlar var da, bilirlər. Hə, bəlkə uşaqları bugün teatrla tanış eləyək, aktyorlarla tanış eləyək, qrim ustası ilə tanış eləyək. Bəlkə o daha maraqlı olar. Həm qrim olarlar, həm də aktyorlarına baxarıq. Çox maraqlı olar, maraqlı olar. Biz dərsdən sonra görüşdük, coşub qaşır arzular. Dostlar ilə dərsdən sonra görüşməyən darıxar. Biz dərsdən sonra yığışıb oxuyuruq, yazırıq. Dərsdə keçdiklərimizi biz təkrarlayırıq. Biz dərsdən sonra yığışıb oxuyuruq. Hər şey bir canda baş verəcək. Gözlərin önündə dəyişən simalar səni təəccübləndirəcək. Bəlkə də bunu möcüzə hesab edəcəksən. Əslində isə reallıqdır. Ekran qarşısından ayrılmayın. Uşaqların bir göz qırpımında qocalmağını görəcəksiniz. Mən səni çox qorxulu eləmək istəmirəm, sən axı müsbət personajsan da, yaxşı bir nənəsən, düzdür. Ona görə mən belə söyləyəm ki, kifayətdir. Gəl indi babanı çağıraq. Mən heç bilməmiş qoca aldım. Hə, aferin. Gəl, baba, gəl. Hə, nə tərdi? Hazırsan baba oblazına? Bəli. O, sən əməlli başlı qoca olacaqsan da. Qara saqqal oynayacam ki? Qara saqqal Məlik Məhəmmədə oynayanda ya da Qazan xanım ya da kimisə başqa bir olur. Onda qara saqqal yapışdıraq. Yaxşı. İndi hələlik biz baba obrazını yaradırıq burada. Ona görə də ağ saqqal yapışdıraq. Bəs nəvələr nəyə gecəkdir? Onların işləri daha asandır. Onlar elə özləri kimi də öz yaşlarındadırlar. Ona görə onları biz qocaqlayacaq. Çox böyük qrim deriləyəcək. Biraz pudra vuracaq ki, işıllamasın sifətləri. Işıq bu işəndə sifətləri evdəcə görsənməsin. Məhz salam. O, babaq mənim olacaq. Hə, o parik səninkidir. Gələm, bir də hələ bunları yapışdıraq. Nənələr, babalar adətən boydan balaca olur. Elə də hündür boy olmurlar. Yavaş-yavaş yaşa dolduqca boy biraz balacalaşır. Amma cavanların isə nəvələrin boyları. Onlar böyüyürlər deyib, onlar maşallah böyük boy. Siz də böyüyürsünüz, olsa hündür. Onlar mütləq məşqlərdən sonra, hamısı hazır olandan sonra tamaşa. Mütləq qrimlənib bir dəfə və məşq otağında qrimlə məşq eləməlidir. Ki, görsünlər nətər məşq zamanı, tamaşa zamanı, qrim onlara mane olurmu, olmurmu?
Çox qaca həmişə qırım olur. Çox qaca tamaşası var sizdə? Bəli, tanıyırsınız. Hə, tanıyıram əlbəttə. Hə, az dramada siz deməli Şah Qacar tamaşasında oynayırsınız. Mən Mehriban Şəhsəzən rolunu oynayıram. Aferin. Mən də Şah Qacar. Hə, yaxşı, dur gedək. Uşaqlar orada bizi gözləyir. İndi görə sizi tanıyacaqlar. Çox dəyişmişsiniz. Aktyor yeni rola hazırlaşır. Kostyum seçilib. İndi üzü dəyişdirmək lazımdır. Onun üçün parik, müxtəlif formalı bığ saqqal seçilir. Plastilindən burun, pambıqdan yanaq yapışdırılır. Bundan sonra daha vacib olan mərhələ başlanır. Qrim rəngləri seçiləcək. Əvvəlcə qrim ustası aktyorun üzünə ümumi ton çəkir. Üz ya qocalır, ya da cavanlaşır. Ya ağarır, ya da tündləşir. Sonra üzə istənilən ifadə vermək üçün gözün, qaşların, dodaqların cizgiləri çəkilir. Beləliklə, artıq obraz hazırdır. Dağ pləkanlar hara aparırsınız? Arif müəllim, axı biz bu günləri tamaşaya baxmağa gəlməmişik. Biz bu gün bizim uşaqların məşqinə baxmağa gəlmişik. Gəlin baxaq görək bizim uşaqlarımız necə məşq eləyirlər, necə çıxış eləyəcəklər. Mənə çox maraqlıdır. Görən bizim qonaqlarımız var. Salam Maksim müəllim. Salam müəllim. Salam qonaqlara. Bu bizim gənc rəssamlar. Bir də görürəm aktyorluq edirlər. Çox gözəl qrimləri də var. Biz incəsənətin bütün sahələrini toxuduruq. Ona görə həm aktyordular, həm rəssamdılar. Lazım olanda hətta qrimordular da. Bəzən öyrədirəm bunları meyinət eləmək lazımdır. Görürəm, çox qəşəng qrimləri var. Mən balaca olanda Çiçəyim Uşaq Teatrının aktyoru idim. Və Maksud müəllimdən biz orada çox tamaşalarda iştirak eləmişik. Maksud müəllim həm Rus Dram Teatrının aktyorudur, həm də o bizi orada qrim eləyirdi. Və mənə də bir çox şeyləri Maksud müəllim öyrədib. Maksud müəllim, amma bizim uşaqlar darıxmasın deyə, bəlkə onları da bir qrim eləyək. Mən görəm ki, siz çox gözəl bunları qrim eləmişsiniz. Gəlin, onda sizi yola salım qrim otağıma. Gəlin. Gəlin, gəlin uşaqlar. Diqqətlə baxın, siz eyni insanı müxtəlif simalarda görürsünüz. Bu, qrim rəssamının obrazlar qaleriyasıdır. O, bu qaleriyanı aktyorun səhnədə ifa edəcəyi rola görə üzünə şəkil verməsi ilə yaradıb. Hazırda kompüter vasitəsilə aktyorları tamamilə dəyişmək mümkündür. Lakin 20-25 il bundan əvvəl xüsusi effektləri, əcinnələri qrim vasitəsilə edirdilər. Thank you.
Smith olub. O, hər bir aktyoru istənilən personaja çevirə bilir. Dick Smith 2012-ci ildə yaratdığı sənət əsərlərinə görə Oscar mükafatına layiq görülüb. Beləliklə, Dick Smith ilk qrim ustası kimi adını tarixə yazdı. Maksus, siz indi hansı qrimi eləyirsiniz? Bu, balaca canavar. Nə maraqlı, qaflan, sən heç tamaşada canavar olmuşsan. Birinci dəfədir. Bunu mən Buratino kimi tanıyıram, Buratino. Buratino obrazını çox gözəl yaradı. Film sənətini ayrıca oxumaq lazımdır, yəni, ya rəssamla əlaqədədir. Bunlar bəzi rəssamlardır, onlar bilməlidirlər ki, qrim ustası olmaq üçün də müəyyən hazırlıqlar lazımdır, savad lazımdır, düzdür. Qrim ustası, deməli, tətbiqi incə sənətə aiddir. Yəni, qrim belə bilirsin, bütün obrazı dəyişir də, aktorların, uşaqların dəxli yoxdur, müəyyən bir tamaşada olan elə olur ki, laf dəqiq oxşadırlar, həmin bir əgər şəxsiyyət varsa, tarixi şəxsiyyət varsa, tamaşalarda, Əlbəttə. Onu dəqiq oxşadırlar, o da bir lazım bir şeydir. İndi burada nağıl qəhrəmanlarıdır, təbii ki, indi bu canavar var, türkü var, düzdür. Bax, bizim bu rəssamdır, gənc rəssam, buna heç qrim lazım deyil, görürsün ki, hazır rəssam obrazıdır, hə? Onun bir dənə papağı, hə, papağı görürsən, rəssam olmalarına xəbər verir. Rəssamlara çox qrim lazım deyil, onca aktyorlar, teatrda uşaqdır aktyorları. Bax, bizim bu Rüfət də görürsünüz, çox qəşəkdir. Hərdən bir baxıram, məqsud, istəyirəm onun saçını çıxardım. Sonra gördüm, yox, öz saçıdır. Görürsün, orada o saçı baxdı. Hə, aynın aynı tarifidir. Mən dedim ki, Rüfət o saçdan qoyur. Sonra gördüm, yox, öz saçıdır ya. Bax, sənə heç qrim lazımdır. Bu bizim tamaşada nə oynayır? Nə oynayacaq sən? Nəvə. Nəvə. Nəvə lazımdır. Yox, nəvə hazır qrimsiz nəvədir də. O tülkü olmalıdır. Nəvə müasir uşaqlardırlar və nəvələrdən biri rəssam da ola bilər. Bu da Nelaman. Musiqi, musiqi sevər. Yaxşı şeyir də oxuyur, yaxşı da musiqilər var. Yəni, o çox maraqlıdır, yaxşı. İndi görəcəksiniz, bizim gənc rəssam nə cür olacaq, hə? Canavar olacaq, yəqin. Mən sizin bir çox tamaşalarınıza baxmışam, çox gözəl obrazlarınız var. Sadəcə mənə maraqlıdır ki, siz o obrazları oynayanda, onda da özünüzü qrim eləyirsiniz, yoxsa sizi ayrı bir qrimlər? Doğrusu, burada mən həm aktyoram, həm də qrim rəssamıyam deyib mən. Ona görə öz qrimlərimə mən qabacadan eləncik üzüb qoşuram ki, mən özüm onu eləyə bilim. Mən o ki, dediniz siz artıq, gəlin və sizə bir şey göstərim, maraqlı. Deməli, bizdə tamaşa var. Tamaşanın adı Maskaraddır, Lermontovun əsəri. Mən baxmışam ona tamaşa. Və o tamaşada mən bir neçə dənə elə bil ki, cilidə girirəm. Orada elə bil ki, bir roldardır. Yox, bir roldur. Amma bu insan özünü gizlədir deyibən. Hə, bir güdür də onu. Ona görə o bir neçə obraz olur. Və mən özüm oxşamamalıyam da. Axırda mən öz sifətimi göstərirəm elə bil ki, baş qəhrəmana. Və orada bir neçə dənə mənim elə bil ki, bir obrazdan obraza keçidlərim var. Misal üçün ona görə və bir an şeyində olmalıdır da, bir an belə idim, birdən dönüb oluram başqa. Və misal üçün, bana beləncə bir maskadır. Bu artıq qrim deyil, maskadır. Maska takılır, üstündən də parik giyirəm, artıq bu olur referi. Orada boks səhnəsi var və boksda belə bir şeydir, maska deyəm. Sonra çıxadıram, olur başqa. Birinci dəfə isə səhnəyə çıxıram mən, belə sarışın bir insan obrazında. Və bu, elə fikirləşmişəm ki, bu obrazda mənim saqqalım görsənməsidir. Onun üçün saqqalını mən axırda çıxıram da. Bunu, bax, bənəmçi geçirdirsiniz. Kənə oturur yerinə, buralar yapışdırır, tamam da. Və yanı ki, bizgidə baxın, mən qulluğu da yapışam. Bunlar da yəqin tez sürətlə olur da. Yox, mən qabarcadan bu xeyli vaxt aparır, bunu yapışdırmaq. Hamısını yapışdırandan sonra görürsün, artıq mənim saqqalım yoxdur. Kənəmdir burada beləcə, başqadır adam. Bunun qaşları da var, qaşlarını da yapışdırıram. Sonra səhnədə mən onu bir anlıq belə çıxardıram, oluram tamam başqa insan. Ya beləncə, yalnız siz deyirsiniz. Burada bax, beləncə latexli maskada var. Bu da maskaraqda, görürsünüz, bu da elə belə deyil. Elə bil ki, qurquşundur türkü belə yuxarıdan başaraq. Yox, axıb belə və biraz dramatik bir maskadır. Ona görə ki, bu qəhrəman qabaqcadan, neçə il buna, 17 il bundan qabaq baş qəhrəman buna elə bir ki, bir xain çıxıb da, dost idi, amma nəsə bir pis deyil. Ona görə bu maskada onun elə bir ki, 17 il bu əziyyəti çəkib də o, kin saxlayıb və
ve indi qisas almaq istəyir. Ona görə də bu baxanın o qurğuşun deyə bilər. Axı bunu da mən tərtib eləmişəm özüm yəni. Qrim ustasıyam deyib mən. Ona görə də qrimin həllində, maskanın həllində mən özüm fikirləşmişəm. Və maskarad səhnəsində mən belənki oluram. Əgər sizlərdən hansınız qrim sənətini öyrənmək istəyirsinizsə, onda müəyyən məqamları dəqiq öyrənməlisiniz. Ən əvvəl düşünməlisiniz, siz kinoda qrim ustası olmaq istəyirsiniz, yoxsa teatrda? Düşünəcəksiniz, bunun nə fərqi var? Əlbəttə, teatr və digər sənət sahələrindən fərqli olaraq, kinoda qrim operatorun texnikasından, kino lentin həssaslığından, məkanın işıqlandırılmasından asılıdır. Teatr və səhnə qrimi adətən şərti xarakter daşıyır. Kinoda isə planları nəzərə alaraq qrim dəqiq olmalıdır. Kinoda tamaşaçını obraza inandırmaq qrim ustasının məsuliyyətindən xəbər verir. Bütün bunlar qrim texnologiyasına dərindən yiyələnmək və daim yeniliklərdən agah olmaq deməkdir. Rus dram teatrında çox maraqlı tamaşalar gedir. Uşaqlar üçün daha çox gedir. Bax, indi hər tətil günlərində, bayram günlərində nağıllardan, dünya nağılları, Azərbaycan nağıllarından, yəni burada bu qrim işi çox aktivdir. Yəni obrazlar dəyişir, o mənada mən bilirəm ki, bax, mənim işi çoxdur burada. Həm aktyordan başqa tələbkar qrim ustası olmaq, yəni o tamaşaçıların yanında qalmaq obrazları, gördünüz ki, məsələn, mən o və yaxud ki, maskaları gördünüz ki, hər maska bir insandır, hər insan bir obrazdır. Yəni, onlar da tamaşaçılar haqqında, tamaşaçıların haqqında müəyyən bir obrazlar çatır olaraq. Bunun qrimin ən əsas məsuliyyəti olur. Və hətta insanların sifətində heyvan obrazı yaratmaq, bunun öz xüsusiyyətləri var da, maskası. Yəni, qapılar aç görək kimdir? Yox, həlim gəlir. Dur. Yəni, görək qonağımız var. Hə, bu da tülküdür gəldi. Tülkü gəldi, görsən ki. Biz orada o maskanı taxarıq. Bax, maskanı. Tülkü gəldi. Hə, bu da tülküdür. Qafılan, sən qrim olundun, bəlkə gedib kostyumu giyinəsən, hazırlaşasan da. Hə, tamaşa, gedin. Gedin məşqimizə eləyin. İşləyəndə, məsəl üçün, yağlı boyalarla, akvarellə, müxtəlif boyalarla, akrillə işləyirik də. Və siz üzü boyamaq üçün hansı boyalardan istifadə edirsiniz? Yəni, uşaqlar evdə, məsələn, bu verilişə baxandan sonra akvarellə çəkə bilərlər. Əllərində nə rəngi olsa götürüb çəkərlər. Bəlkə götürüb çəkərlər. İnsan sifəti, uşaq sifəti çox zərifdir və incədir. Olmaz onun, allergiya ola bilər. Sonra cürbəcür xəstəliklər keçə bilər, onun görə elə şeylər eləmək olmaz. Qrim boyaları isə bir neçə növ olur. Deməli, yağlı qrim boyaları, ona deyirlər teatralidir, teatr qrimi, bax belə bir şeydir. Bu, yağlı qrim boyasıdır. Bunun əsasında siz bilirsiniz, rəssamlar bilir də yağlı boyalar nədir. Yəni, əsası yağlı, yağ təşkil edir, yağın üstündə rəng. Sonra var, deməli, quru qrim boyaları, bax belə bir şeydir. Akvadır, yalnız ki, bu da su ilə bağlı. Mən bir ehtiyat edirəm ki, bu uşaqlar baxacaqlar bizim verilişə. Əllərində nə rəylər var, götür, üzlərə çəkəcəklər. Çünki məktəblərdə tədbirlər olur, bayramlarda. Ona biz nə məsləhət verə bilərik ki? Məsləhət verə bilərəm. Deməli, Əftərxana mağazinlərində. Orada bəzi vaxt olur, hamısında yox, amma gəzib soruşsanız, deyirsəz ki, bəs üzü üçün üst boyaları var sizdə. Onda bax, belə bir şey sizə təklif edə bilərlər. Yəni, belə bir kutuda altı rəngi var və belə bir şey. Yəni, o təhlükəsizdir. Hə, məhz üz üçün nəzərdə tutulub ki. Qrim əsl yaradıcı sənətdir. Bu sənəti seçmək istəyirsinizsə, yaddan çıxarmayın ki, sizdə yüksək yaradıcılıq qabiliyyəti olmalıdır. Eyni zamanda qrim həm də səbir, enerji tələb edən bir işdir. Bu sənət çətin olduğu qədər də maraqlıdır. Əgər filmdə zaman fərqi varsa, obrazları bir neçə dəfə dəyişmək lazım gəlir. Diqqətlə baxın. Hadisələr inkişaf etdikcə, filmdə illər ötdükcə, obraz da dəyişir.
Olduqca saçın seyrəlməsi, üz cizgiləri, bütün bunlar düzgün qrim tələb edir. Eyni zamanda qrim ustasının obraza yaradıcı yanaşması lazımdır. Amma bəzən elə hesab edirlər ki, qrim yalnız makyaj və ya saç düzümündən ibarətdir. Əslində isə sən yaratmaq istədiyin obrazın təbiliyinə nail olmaq üçün bu sənətin sirlərini dərindən öyrənməlisən. Maksud mənim, bəs bu fikir sizdə hardan yarandı, yəni bu həvəs qrimlə məşğul olmaq? Mən bilirəm ki, siz aktorluğu bitirmisiniz, dəyəm? Bəli, aktorluqdan qabaq mən tətbiqi cəsənət məktəbi demişəm. Ona görə də mən bunu elə bir ki, özüm üçün eləməyə başladım. Və uşaqlar gördülər ki, məndə nəsə bu hamıdan yaxşı məndə alınır. Bu işə çox həvəslə yanaşır. Həvəslə yanaşandan sonra görürsünüz ki, axır professional bir qrimdir. Bütün teatrı tamaşalarında iştirak edir. Həm aktyor kimi, ancaq ən son aktyor çox ola bilər. Ancaq qrim ustası azdır. Qrim rəssamı azdır. Həm də Arif müəllim, mən bir şey qeyd eləmək istəyirəm ki, Maksud müəllim aktoru qrim eləyəndə o qədər maraqlı mövzulardan söhbət edir ki, insan heç bilmir, vaxt necə gəlir, keçir. Görək, bu tülkü artıq hiləgərləşir yavaş-yavaş. Onun bax, dodaqları balacalaşdı. Yırtıcı olmasını mən görürsüz dişlər. Artıq hazırıq, gəlin, gedək fikirləşək, görək tülkü ilə canavarı, biz bu bizim turp nağılına nə tər? Tamam. What's going on? Break it.
da olur sizi. Dur, okumuştum. Ha, ama böyle de ben sizi görmemiştim. Çünkü bak bizim bu neve çok muasır nevedi ya. Arif Merim, çünkü bu uşaklar ele bele uşaklar değil. Bunlar hem de Çiçeğim Uşak Tiyatrı'nın balacı aktörleridir. Ressamları da var. Hem ressamları da hem ressamları da var. Hem de tiyatrımız balacı aktörleri. Geleceğin gönül ressamıdır, görürsen ki. Gelin sizi yola salalım. Sağ ol Laşa. Sağ ol Laşa. Sağ ol. Sağ ol. Sağ ol. Görüşürüz.